Hamınıza salam dostlar. Bugün sizlərlə birlikdə rahatlatıcı slime videoları izləyəcəyik dostlar. Gəlin videomuza başlayaq. Bu videoyu izlədikdən sonra hər halda düşünürəm rahatlayaram. Bu arada bu videolar mənim özümün deyil, başqa bir kanaldandır. Gəlin videoya başlayaq. Oh, nə qəşəng səsi var. Çox gözəl görünür dostlar. Oy, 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 oy. Dostlar, bu arada bu slime-ların güzel şəkli də bir əcaibdir dostlar. Dostlar, siz də görürsünüz necə gözəl bir şəkli. O şəkli niyə pozdun? Gözəl görün. Dostlar, mən 100% rahatlandım. Çox gözəl görsənir su kimi. Slime-ın üstünə krem tökdü. Oy, oy. Dostlar, əgər siz də rahatlayırsınızsa, aşağıda yorumlarda bildirməyi unutmayın. Kanala like atıb abunə olmağı da unutmayınız dostlar. Çox gözəl görünür dostlar. Qabı silinən süngərlə. Bu slime deyil dostlar məncə. Ya da slime-dır. Üstü bərk aldı. Oy, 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 çox gözəldir dostlar. Nə gözəl bəlkidir. Saça oxşuyur dostlar slime belə pükələdikcə. Adam rahatlayır dostlar bu videoları izlədikcə. 6 ulduzlara oxşuyur dostlar. Oy da necə gözəl göründü dostlar. Çox gözəl mıncaqlar, kəş mən də mıncaqlayardım. Bu arada dostlar, mənim bir-iki dənə slime-im olub dostlar. Quruyub amma, bilmirəm nə üçün. Həmişə qabında saxlamışam oynadıqdan sonra. Quruyur, mən də atıram. Bu xəmirə oxşar dostlar. Nədir, slime-dir? Buna qubqadır, qubqa kimi slime-dir deyəsən dostlar. Qubqa slime. Şəklini pozanda biraz xoşa görsənmi? Məsələn, bu çox gözəldir dostlar. Mənim ən çox sevdiyim rəng mavidir, onun üçün bu rəngdəki şeyləri çox xoşlayıram. Sizin də ən çox sevdiyiniz rəng hansıdırsa, yorumlarda yazmağı unutmayın. Ox, səsi rahatladır. Oy, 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 oy. Bu, biraz pis slime-dir, dostlar. Ələ yapışır, deyəsən. Yoxsa yox. Bu nədir slime? Slime-dir. Ay da, necə də gözəldir, dostlar. Amma bu belə qaçışdıqda çox pis görsənir. Slime-in görüntüsü pozulduqda adamın xoşuna gəlmir. Amma ilk başda daha gözəl görsənir. Bu alüminium folyo. Necə də gözəl görsən. Belə slime satılır dostlar. Yoxsa özləri alüminium folyo atılır. Bunu yorumlarda yazsanız yaxşı olar.
Kibar madde slime başta. Hayda, bu çok güzeldir. Bunun içindeki görsen nedir dostlar? Pamba marojuna yoxşadı dostlar. Bu xəmirə. Çörək xəmirinə oxşadı. Görəsən bu animasyon ödüyə yoxdursa patlayış səsi oxşadı. Bunun rəngi qəşəy görsənir dostlar. Amma görəsən dağıldıqdan sonra necə görsənəcək. Baxın artıq qəşəy görünümü qalmadı. Saça oxşuyur dostlar bu. Bu Samiral da onun saçına oxşuyur dostlar. Slime-lar belə pükələdikdə. Balı oxşar slime dostlar. Böyük ehtimal bal ola bilməz, çünki bal adamın əlinə yapışır. Bunun rəngi çox gözəldir dostlar. Qırma, qırma slime-ı. Oh, rahatladım dostlar. Partlayacaq. Yoxsa yox. Çox gözəl slime-lar var dostlar. Bu arada Bakıda belə slime-lar satılan bir yer var ya yox dostlar. Əgər dostlar bu videoya 1000 like, düz deyirsiniz, biraz çoxdur, amma 1000 like gələrsə, mən də slime-lar, stres topları ilə bir video çəkəcəyim dostlar. Bu videoya əgər tam-tamla 1000 like gəlsə, eləsinə bir video çəkmək fikrim var dostlar. Əgər 1000 like gəlsə, videoyu çəkəcəyim. Yuxardan xəbərdarlıq gəl, telefonunu yoxdur. Bunun rəngi daha gözəldir deyəsən dostlar. Su səsi gəlir dostlar. Çox gözəl görünür. Bu şəffaf su rəngidir yoxsa dostlar, mavi rəngdir. Bunu mənə yorumda yaza bilərsinizmi? Bu arada ən çox sevdiyiniz slime videosunun dəqiqəsini aşağıda yazmağı unutmayın. Ona qəşəy səsi var dostlar. Parta-parta partlayır.
Neyse dostlar, bir videonun da belirliyle sonuna geldim. Videoya like atmağı, kanala abone olmağı, bildirişleri açmağı unutmayın. Özünüzə yaxşı baxın. Sağ olun.